Bəli, oxu rubrikasında dahi Nizami Gəncəvdən danışacağıq, amma Nizami Gəncəvi yaradıcılığına bir fərqli nüansdan baxış etməyə çalışacağıq və bu səhər bizim oxu rubrikasının qonağı isə Yazıçılar Birliyinin Gənclər Şurasının sədri, yazıçı Fərid Hüseyindir. Fərid bəy, sabahınız xeyir, xoş gəlmisiniz. Siz öz sosial şəbəkə profilinizdə müxtəlif səpkili kitablar paylaşırsınız. Mən də istədim ki, bu mövzuda davam edəyək məhz oxu rubrikasında sizinlə. Məsələn, Nizaminin insan fəlsəfəsi və Türk ədəbiyyatı, Nizami fransız mənbələrində bu tip kitablarla. Mən istərdim ki, ilk sualı belə qoyayım ki, Nizami hansı kontekstdə öyrənilməlidir? Bu kitabları paylaşmağımla bağlı bir məqamı deyim ki, bəzən bizdə bir narazı kateqoriyalar var ki, insanlar, onlar düşünürlər ki, keçmişdə heç nə olmayıb, qiymətli heç nə olmayıb və bir mənalı şəkildə Nizami haqqında görülmüş yaxşı işləri sanki görməzdən gəlirlər. Və bu kitabları paylaşmağımın da əsas səbəbindən biri oldu ki, yəni istər Sovet dövründə, istər müstəqillik dönəmində Nizami Gəncəvi haqqında çox qiymətli tədqiqatlar yazılıb. O tədqiqatı yazanların ömrünün çox böyük hissəsi o tədqiqatların araşdırılmasına həsr olunur. Bəli, və Nizamini əgər biz yenidən öyrənmək deyiriksə, o tədqiqatlardan mütləq şəkildə istifadə olunmalıdır və o yaxşı tədqiqatlar dəyərini almalıdır. Qaldı ki, yeni kontekstdə öyrənilməsi məsələsini. Dünya ədəbiyyatında, mədəniyyətində Nizami kimi klassikləri, ki onlar ensiklopedik şəxslər idi, onların öz yaradıcılığında ehtiva elədiyi hansı ensiklopedik mövzular varsa, onlar ayrılıqda işlənir. Məsələn, Nizami həm də filosof idi. Deyək ki, Nizami və fəlsəfə mövzusu. Deyək ki, Nizami Gəncəvinin əsərlərində bir riyazi dəqiqlik vardı və eyni zamanda orta əsrin o riyazi dili var idi ki, insanlara şifrəli şəkildə nələrisə çatdırmaq, onları öyrənmək üçün Nizami və deyək ki, riyaziyyat. Və digər bu sahədə, yəni Nizaminin bağlı olduğu çoxlu elmlər var idi. Mən ilkin araşdırmalarımla deməli ortaya çıxartmışam ki, təxminən 20-yə qədər elmi Nizami özündə ehtiva edib yaradıcılığında. 20, müxtəlif elm sahələrinin 20-yə qədər. 20-yə qədər. Və biz Xəmsəni oxuyarkən onu yalnız o obrazların əhvalatları kimi oxumalı deyilik. Həm də o elmlərin hansı məqamlardan hansı məqamlara keçidini, yəni Sirlər xəzinəsindən İskəndər naməyə qədər olan böyük bir dövrdəki, yəni yaradıcılıq etapındakı o elmləri də öyrənməliyik. Və eyni zamanda Nizami Gəncəvinin əsərlərində şəhər adları çəkilir, o şəhərlərə münasibəti, bu coğrafiyada artıq. Bəli. Və bundan başqa Nizami Gəncəvinin Azərbaycanla bağlı olmaq məsələsi var. Bu Azərbaycanla bağlılıq məsələsini, məsələn, işləyiblər zaman-zaman. Mən təxminən ilkin araşdırmalar nəticəsində 18 deməli əsərin el variantını gördüm. Yəni Nizami eyni zamanda Nizami Gəncəvi sujetlərinin Azərbaycan folklorunda olması. Və bu o deməkdir ki, yəni Nizami Gəncəvi o folklorumuzdan o qədər qidalanıb ki, yəni bu da Nizami Gəncəvinin, yəni bu istiqamətdə də araşdırmaları göstərir ki, Nizami Gəncəvi Azərbaycan ədəbiyyatı faktıdır. Mənlə razılaşarsınız ki, hər iş yaxşı öyrənilməsi üçün mütləq müqayisələr lazımdır. Məsələn, Nizaminin müqayisəli öyrənilməsi yolunda hansı işlər görülə bilər? Nizaminin müqayisəli öyrənilməsi məsələsi çox vacib məqamlardan biridir. Və məsələn, dünya ədəbiyyatı kontekstində bu mövzu bəzən araşdırılıb. Məsələn, mən sizə deyim, Nizami Gəncəvi və Höte yaradıcılığı, Nizami Gəncəvinin və Shakespeare yaradıcılığı və çoxlu ortaq və ümumən orta əsrlərin dəyərlərini ehtiva edən, eyni zamanda bəşəri dəyərləri ehtiva edən çoxsaylı deməli məqamlar üzə çıxıb. O sarıdan da mən araşdırmalar apardım. Nizaminin dünya ədəbiyyatında təxminən 70-ə qədər müəlliflə oxşar mövzularda deməli yazması və yaxud onların Nizamidən bəhrələnməsi və digər faktlar üzə çıxmış oldu. Və Nizamini və bu müqayisəli ədəbiyyat kontekstində öyrənmək lazımdır. Və Nizami haqqında o barədə Azərbaycanda yaxşı tədqiqat işləri olub, Nizami və dünya ədəbiyyatı.
Amma bu dərinləşməlidir. Çünki çağdaş dünya ilə Nizamini biz yalnız öz dövründə yaşayan klassik kimi qəbul eləməməliyik. Yaxşı məqama toxunduz. 2021-ci ildə çağdaş müasir əsr, 21-ci əsr. Bax, bəli. Nizami hansı toxunduğu mövzularla bizim çağdaşımızdır? Nizami Gəncəvi, deyək ki, dünyanı bürüyən, bilirsiniz, dünya tarixi həm də müharibələrin tarixi deməkdir. Bəli. Yəni, əslində, tarixin əksəriyyətində müharibələr təşkil edir. Nizami Gəncəvinin demək olar əksər əsərində müharibələr var. Xosrov və Şirində var, Leyli Məcnunda var, Yeddi Gözəldə var, İskəndərnamə demək olar ki, böyük hissəsi Beşliyin dördündə var da, beşlik xəmsəsinin dördündə müharibələr var. Bəli, ben müasir dünyanı bürüyən bu müharibələr, çoxsaylı müharibələr Nizaminin məsələn müasir kontekstdə işlənir, Nizaminin müharibəni pisləməsi, və yaxud insanların, belə deyim ki, əşyavilikdən xilas olması ki, Nizami deyirdi ki, yalnız xoşbəxt o adamdır ki, əli boş olan. İndi müasir dünyada çağdaş texnologiyalar o qədər inkişaf edir ki, məsələn, araşdırıblar ki, insan ömrünün çox vacib dönəmindən sayılan, məsələn, bir 6 il, 10 illik hissəsi, məsələn, telefonlara gedir və yaxud onların elektriklə əlaqələndirilməsi, çıxardılması, taxılması və s. və yaxud onlar haqqında düşür. Eyni zamanda lazımsız informasiyaların əldə edilməsi və s. Siz birinci sualın cavabında həm də Azərbaycan və Azərbaycançılıq mövzusuna Nizaminin toxunduğunu dediniz. Mən istərdim ki, bunu bir balaca dərin şəkildə sual verim sizə. Bax, Azərbaycan xalqının soykökü, gen yaddaşı, ümumiyyətlə bizim yaddaşımız Nizami ilə və yaxud Nizami bizimlə hansı əlaqədə bağlıdır? Sıx bağlıdır. Bəli. Bunu sırf Azərbaycan sözünlə elə hesab eləyirəm bağlamaq olmaz. Çünki o sözün bilirsiniz, Nizami yəni türklüklə bağlı. Bəli. Bizi də türk olduğumuza görə əlbəttə o əlaqələr var. Və bizim soy kökümüzlə bağlı, ondan başqa tarixi yaddaşımızla bağlı Nizaminin əsərində çoxsaylı məqamlar var. Və Nizami Gəncəvi artıq o faktlar, ondan başqa Azərbaycan folkloru ilə bağlı faktları və digər faktlar tamamilə sübut edir ki, Nizami Gəncəvi Azərbaycan şairidir və biz bunu dünyada bu kontekstdə tanıtmalıyıq. Və bunu da hesab edirəm ki, bu sahədə çox ciddi işlər görülüb və görülməkdədir. Məsələn, mən gördüm, Özbəkistanda təxminən bir 40 il əvvəl Nizami Gəncəvinin əsərlərini hətta bizlə dost, qardaş olan bir ölkədə fars şairi kimi təqdim etmişdilər. Sonra həmin tərcüməçi özü həmin əsərləri bir geniş müqəddimə yazaraq yenidən araşdırıb və görüb ki, doğrudan da bu Azərbaycan şairidir. Yəni, burada iki başlı şübhə doğuracaq məqamlar yoxdur. Və ondan sonra Xəmsə yenidən çap olundu. Xəmsə yenidən çap olundu və doğrudan da onlar gördülər ki, və böyük tirajla çap olundu. Onlar gördülər ki, Nizami Gəncəvi həqiqətən də Azərbaycan şairidir. Bir də indi biz Nizami Gəncəvinin, Şeyx Nizaminin müasirləri kimi onu düzgün təbliğ etməliyik və tanıtmalıyıq. Bəli. Bilirsiniz ki, dünyada bir trend sözü var. Biz Bəli. Nizami Gəncəvi haqqında hansı layiqli işləri görməliyik ki, o dünyada trendə çevrilsin? Məsələn, bu barədə çox deyilib ki, Nizami Festivalının təşkil olunması böyük çapda və ənənəvi olması. Nəyə görə? Çünki festivallar bəzən başlayır, biri, ikisi keçirilir, sonra ənənə qırılır. Və eyni zamanda festivala gələn ölkələrin yazıcı və şairləri bilmək istəyirlər ki, o festival həmin ölkədə neçənci dəfədir keçirilir. Yəni, ənənəsi nədir, əvvəlki qonaqlar kimlər olub, nə qədər mötəbərliyi var və digər amillər. Və biz ardıcıl olaraq bunu, belə deyim, rəqam nərdən ehtiva eləyib birinci Nizami Festivalı, ikinci Nizami beynəlxalq dərəcəli. Beynəlxalq dərəcəli və bütün o şairləri, ədəbiyyat adamlarını ölkəmizə yığmaqla, bəli, bəli. Nizaminin irsini təbliğ etməklə, eyni zamanda müasir ədəbiyyat da müqayisəli şəkildə öyrənməklə bağlaya bilərik. Bunu çox maraqlı şəkildə də keçirmək olar. Məsələn, deyək ki,
xəmsə şeir axşamları etmək olar 5 gün ərzində. Biri sirlər xəzinəsi deyək ki, gənclərə aiddir. Daha çox deməli gənclər iştirak etsin. Hətta Leyli Məcun və şeydə Xosrov şeirində sevgililər iştirak edə bilər orada. Demək olar ki, orada məsələn sevgi şeirləri lirizm üstünlüyü təşkil edə bilər. 7 gözəldə məsələn orada dünyanın müxtəlif ölkələrindən iştirak edən adamlar ola bilər. Çox yaxşı məqama toxundunuz əslində. İskəndərnamədə qəhrəmanlıqla bağlı, qəhrəmanlıqla bağlı və yaxud artıq müdriklik yaşına çatmış şairlərin iştirakı ilə belə deyim ki, bir festival keçirtmək olar və bu çox ikinci nizami konferansları keçirilməlidir və burada əsas bu beynəlxalq konferanslarda da deməli orada artıq nizamini başqaları araşdıracaq. Yəni bunu sırf yalnız bizim alimlərin və yazıçıların ixtiyarında yox, eyni zamanda dünya ədəbiyyatının da sayılıb seçilən imzaları bu konferansda iştirak eləsə, onlar nizami haqqında yazacaqlar, düşünəcəklər, tanıyacaqlar və bu da əlbəttə ki, təbliğat üçün böyük amildir. Fərid bəy, təşəkkür edirəm sizə bu səhər gəldiyiniz üçün, çox sağ olun, minnətdaram. Biz bugün oxu rubrikasında Şeyx Nizami yaradıcılığına fərqli şəkildə baxmağa çalışdıq.